Salam aleyküm. Deməli, bu günləri biraz meyvələr haqqında danışaq. Meyvələr haqqında ümumiyyətlə bu sosial şəbəkələrdə, dünya ədəbiyyatlarında biraz problemlər var ki, bəzi alimlər dırnaq arası deyərdim ki, alimlər hətta deyir ki, meyvə yemək düzgün deyil. Belə deyənlər də var, çox təəssüf ki. Amma meyvələr, gilə meyvələr, bunlar haqqında həqiqətən bilgilər vermək lazımdır. Uşaqlar bundan necə yeməlidir. Ümumiyyətlə deyərdim ki, allergiyası olan məsələn insanlar varsa, allergiyası olan insanlara sitrus meyvələr pis təsir eləyə bilər. Çox miqdar nar yemək pis təsir eləyə bilər. Çünki sitrus meyvələrin özü allergenləri çağırandır. Narda da qismən var. Buna görə də bəzən görsən allergiyası olan insan bunlardan qidalananda özünü pis eləyir. Və o meyvəyə deyərdim ki, ikrah hissi əmələ gələ bilir. Amma biraz belə deyərdim ki, bilmiş bir insanla məsləhət eləyəndə görəcək ki, bax bu bir qrup meyvəyə bəzi insanlarda olur ki, sarı meyvələrə reaksiya verir. Yəni sarı meyvələr bu meyvənin tərkibindəki sarılıq verən çox vaxtı karotin olur. Bu karotinə olan allergiyasından dolayı sarı meyvələrə reaksiya verir və bunu yeyə bilmir. Amma başqa meyvələri yeyə bilir. Başqa meyvələri yeməkdə problem olmur. Ümumiyyətlə Allah Taala biz insan meyvələri insanlar üçün elə yaradıb ki, meyvələrin tərkibində olan məsələn vitamin, ən çox meyvələrdə vitamin C olur. Sonra B qrup vitaminlərdə də ola bilir. Başqa vitaminlər də olur və tutarım ki, məsələn almada olan meyvələrin 80-90% armudda da var. Və qarpızda da var. Amma birində biri çox olur, birində biri az olur. Məsələn, qarpızda bizim üçün antioksidantlar olan likopen maddəsi çoxdur. Amma vitamin C də çox zəngin var. Vitamin C almada da var. Yəni bunu Allah Taala elə özü nizamlayıb ki, tutalım ki, alma yeməyən, armud yeməyən insan qarpız yeyə bilərsə, yemiş yeyə bilərsə və yaxud da ki, banan yeyə bilərsə, o vitaminləri orada yox, buradan da alacaq. Mən məsələn Afrikaya getmişdim. Mozambik'e. Mozambik'te girdim bazara gördüm ki onların yediği meyvelerin hiçbirini biz yemiyoruz. Ya tanımıyorum. Ama bunlar normal yaşayırlar. Yani Allah Teala ona göre derim ki biz meyve yiyende hem şey monoton meyve yemeyen meyvelerin hamısına yemek lazımdır. Meyvelerin en yaxşısı mövsümünde yetişmiş meyvelerdir. Mövsümünde mesela indi bak birazdan yaz gelecek. Gilas yetişecek. Alça yetişəcək. Mövsümdə yetişmiş meyvələrdə antioksidantlar çox olur. Antioksidant nədir? Antioksidant meyvələrin tərkibində xüsusi birləşmələrdir, xüsusi fermentlərdir, xüsusi maddələrdir ki, hansı ki o maddələr bizim bədənimizdə sərbəst radikalları neytrallaşdırır. Sərbəst radikal nədir? Vücudumuza tabi olmayan, beynimizə tabi olmayan hüceyrələrin artıb çoxalmasıdır. Bax bu sərbəst radikallardan xərçəng xəstəliyi əmələ gəlir. Sistem xəstəlikləri əmələ gəlir. Sistem xəstəlikləri çox, məsələn, revmatoid, poliartritdir. Sonra psoriazdır. Sonra qırmızı qurd eşənəyidir. Bunlar çoxdurlar. Bax, bunlar hamısı da bir səbəbi də insan bədənində olan sərbəst radikalların artıb çoxalmasından əmələ gəlir. Biz meyvələri mövsümündə yeyiriksə, bol günəş dəymiş meyvələrdən daimi olaraq qidalanırıqsa əgər, onda onun tərkibində antioksidantlar çox olur. Bax, elementar bir dənə deyim. Pomidora qırmızılıq verən maddə likopen maddəsidir. Həmin o maddə qarpıza da qırmızılıq verir. Pomidor parnikdə də yetişir. Pomidor bostanda da yetişir. Bostanda yetişən pomidorun tərkibindəki likopen, parnikdə yetişən pomidorun tərkibindəki likopendən 40 dəfə çox olur. Bu, biberə də aiddir. Bu badımcana da aiddir. Yəni, əgər o meyvə tərəvəz ki, bol günəş alıbsa, o meyvə tərəvəzdə antioksidant çox olur. Bax, insan da həmin antioksidantlarla, bol olan antioksidantlarla qidalananda insan bədənində, insan beyninə, vücuduna tabi olmayan, müstəqillik istəyən hüceyrələr və toxumalar əmələ gəlmir. Və yaxud da ondan əmələ gəlməsini indi beşikdəcə məhv eləyir. Ona görə də biz mövsümündə olan meyvədir, tərəvəzdir, sonra göyərtilərdir. Bax, sonra bunlardan qidalanmalıyıq. Göyərtilər özü yaşıl rəngdədir. Və buna yaşıllıq verən maddə
çox özü ilə çox güclü oksigen daşıyıcılardır. Yəni biz göyətləri əgər çox yeyərsə, mütəmadi olaraq göyətlərdən çox istifadə edərsə əgər, bizim toxumalarımızın ən ucqar nöqtələrində belə oksigen çatışmazlığı əmələ gəlməz. Bəzən deyərik ki, bu nə deməkdir? Yəni oksigen çatışmazlığı nədir? Oksigen çatışmazlığı odur ki, əgər bizim toxumalarımız oksigendən az qidalanarsa əgər, bu zaman burada bu toxumanın qida daxilində metabolizma düzgün getmir. Düzgün getməyəndə toxuma daxilində süd turşusudur, piroizm turşularıdır. Bunların tullantı maddələrdir. Bunların çoxluğu əmələ gəlir və bunların çoxluğu isə bizim kapilərlarımızı tutur. Yəni kapilər qan dövranımızı pozur. Ona görə də tərkibində göyrəkdə göylük verən biz maddələrlə çox qidalananda bax bu tullantı maddələrindən bizim vücudumuz təmizlənir. Bax məsələn götürək miqren xəstələrini. Bax miqren xəstələri əgər daim olaraq düzgün su qəbul etsələr, salatlardan qidalanasalar, salatlara üstünlük təşkil etsələr, göyərtilərə üstünlük təşkil etsələr, bir müddətdə sonra onun baş ağrıları gedəcək. Sonra bax bizim Bakı şəhərində nəmişlik var, rütubət var. Eyni zamanda Azərbaycanın bir sıra məsəl üçün Qəbələdir, Şəkidir. Sonra Lənkəran zonasıdır. Bax bu zonalarda yaşayan insanlarda revmatizma və revmatoid poliartrit xəstəliyi çox var. Yəni mən bunları görürəm, mənə çox gəlirlər. Bax bu insanlar kələmdən və kələmin sələflərindən çox istifadə edəsin. Kələm sələfi nədir? Brokoli kələmidir. Kahı özü kələmin sələfidir. Sonra Brüssel kələmi var. Qırmızı kələm var. Sonra gül kələm var. Bax bunların hamısından bol bol salatlar eləyib, üstünə biraz alma sirkəsi, üstünə biraz zeytun yağı qarışdırıb, mütəmadi bundan istifadə eləyəndə o revmatizma və revmatoid poliartrit xəstələrinin ağırlaşmasının 80-90%-ni qarşısını alacaq. Təxminən xəstələri 2 ay, 3 ay hər yeməkdən qabaq bunu salat formasında eləyib yiyəndə artıq ağrılar azalacaq. Yəni bu insan artıq qida vasitəsilə özü-özünü müalicə eləmiş olacaq.